Bakı News'un 17 buraxılışını izləyirsiniz. Xəbər bələdçiniz mənəm Aytən İsmailova. Təfərrüatlara keçməzdən əvvəl anonslara nəzər salaq. Prezident İlham Əliyev BMT-nin Sivilizasiyalar Alyansının Ali Nümayəndəsi və Birləşmiş Ərəb Əmirliklərinin İqtisadiyyat Nazirini qəbul etdi. NATO və Rusiya arasında silahlı insident yaşandı. Havaların anormal isti keçəcəyi ilə bağlı xəbərdarlıq, dövlət qurumları insanları ehtiyatlı olmağa çağırdı. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Birləşmiş Ərəb Əmirliklərinin İqtisadiyyat Naziri Abdullah bin Tog Al-Marini qəbul edib. Görüşdə Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında siyasi əlaqələrin yüksək səviyyədə olduğu və uğurla inkişaf etdiyi qeyd olunub. Prezident İlham Əliyev Birləşmiş Ərəb Əmirliklərinin İqtisadiyyat Naziri Abdullah bin Tog Al-Marini qəbul edib. İqtisadiyyat Naziri ötən ilin iyulunda vəzifəsinin icrasına başladığı vaxtdan ilk rəsmi səfərinin Azərbaycan olmasından məmnunluq hissi keçirdiyini bildirib. Görüşdə tərəflər arasında siyasi əlaqələrin yüksək səviyyədə olduğu və uğurla inkişaf etdiyi, beynəlxalq təsisatlar çərçivəsində və iki tərəfli səviyyədə ölkələrimizin bir-birini dəstəkləməsi məmnunluqla vurğulanıb. İqtisadi əlaqələrdə də uğurla əməkdaşlığın həyata keçirildiyi, Azərbaycandan Birləşmiş Ərəb Əmirliklərinə ixracın artdığı qeyd olunub. Söhbə zamanı qarşıdakı illərdə tərəfdaşlıq əlaqələrinin ruhuna uyğun olaraq yeni investisiya imkanlarının müəyyən edilməsi, ticarət dövriyyəsinin artırılması və biznes əlaqələrinin genişləndirilməsi istiqamətində işlərin həyata keçirilməsinin vacibliyi vurğulanıb. Vətən müharibəsi bitdikdən sonra Azərbaycan ərazilərinə qanunsuz olaraq girib, həm hərbi qulluqçular, həm də mülki şəxslərə qarşı terror təxribat əməlləri törədən silahlı birləşmənin daha 13 üzvü ədalət mühakiməsinə çıxarılıb. Bununla yanaşı Ermənistan tərəfindən Qarabağda döyüşlərə cəlb olunan Rusiya vətəndaşının da məhkəmə prosesi keçirilib. Ermənistan vətəndaşlarından ibarət terrorçu silahlı birləşmənin daha 13 nəfərdən ibarət qrupunun cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azad Məcidovun sədri ilə baş tutan hazırlıq iclasında təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Ermənistan Respublikasının Şıraq Artek şəhəri Lembat küçəsi ev 1 mənzil 9-da qeydiyyatda olub orada yaşamış. Prosesdə vəkillər bütün iclasların video-audio çəkilişlərlə təmin edilməsi ilə bağlı vəsatət verib. Vəsatət təmin edilib. Hüquqlarımızla əlaqədar hansısa başqa fikirlərimiz yoxdur, vəsadətlərimiz və s. Karapetyan Rafiq Robertoviç, sizə hüquqlarımız aydındır? Hakimlər kollegiyası təqsirləndirilən şəxslərə hüquqlarını izah edib. Bildirilib ki, onlar dövlət hesabına vəkillə təmin edilib. Məhkəmə baxışı iyulun 1-nə təyin olunub. Xatırladaq ki, ötən il noyabrın 26-sı, 27-sində Azərbaycan sərhədlərinin qanunsuz olaraq keçən təqsirləndirilən şəxslər Xocavənd rayonu ərazisində Meşəli və digər ərazilərdə döyüş mövqeyi tutaraq istər hərbi qulluqçular, istərsə də mülki şəxslərə qarşı terror təxribat əməlləri törədiblər. Dekabrın 13-ündə isə Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi antiterror əməliyyatı nəticəsində tərk silah ediliblər. Terrorçu diversantlarla yanaşı Bakı Ağır Cinayətlər Məhkəməsində Ermənistan tərəfindən Qarabağda döyüşlərə cəlb olunan Rusiya vətəndaşı Eduard Bakovun da cinayət üzrə məhkəmə prosesi başlayıb. Hakim Samir Əliyevin sədri ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Ona hüquqları izah olunub, dövlət hesabına vəkillə təmin edilib. Növbəti məhkəmə baxışı iyunun 30-unda keçiriləcək. Yelmar Məmmədli, Firdovsi Mərdanov, Baku TV. Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə zərər çəkmiş şəxslərin ifadəsi dinlənilib. 1990-cı illərdə Qarabağ ərazisində əsir götürülən zərər çəkmiş Elşən İslamov hakim qarşısında Mikrtıçyan və Xosrovyanın törətdiyi vəhşiliklərdən danışıb. Yasamal rayon məhkəməsində 1-ci Qarabağ müharibəsində Azərbaycanlılara işgəncə verən erməni yaraqlıları Mikrtıçyan Lüdvik və Xosrovyan Alyoşanın növbəti məhkəmə prosesi baş tutdu. Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə zərər çəkmiş şəxslərin ifadəsi dinlənildi. 90-cı illərdə Qarabağ ərazisində əsir götürülən zərər çəkmiş Elşən İslamov hakim qarşısında Mikrtıçyan və Xosrovyanın törətdiyi vəhşiliklərdən danışdı. Məni demək, onların xristləri formada uzatdılar yerə,
ayaqları demək ki, əllərimi böyrə açaraq el, o vəziyyətdə uzadıb bezin tökdülər üstümə. Bir də başımdan başqa. Bezin tökdülər, kanisteri də qoydular başımın altına. Qoydular, biri də yerdə uzanılı vəziyyətdə görürdüm. Lopa düzəldirdi ki, belə yandırmaq için. Daha doğrusu bezin tökəndən sonra o da orada lopasını yandırıb gəlirdi. Gələnə yaxın, sonra o həmin məni tutub gətirib bunlara təhvil verən kim idisə, demək oradan çıxdı, qışqırdı ki, yəni xəbər vermiş ki, harasa aparılmalıyam. Yəni o nəsə o lopa yandıran söndürdü, amma yenə də çıxdılar ki, biz bu yandıracaq idik da niyə xəbər verildi. 1992-ci ildə könüllü olaraq müharibəyə yollanan, bir il sonra 1993-cü il sentyabrın 26-sında mühasirəyə düşərək əsir götürülən Elman Hacıyev əsirlikdə amansızca döyülməsindən danışdı. Bildirdi ki, ermənilər onları Ağdam və Cəbrayıldə aparılan söküntülərdə iştirak etməyə məcbur ediblər. Tikinti materialları əsas gəlirdi, yəni bunlarda tezə heç bir şey yox idi. Özlərindəki də heç nə yox idi, gəlirdi biz əsas Füzuli rayonundan daş, kubik. Kimsə evini alıb yığıbsa, neysə həyətlərdən yığıb getirib gəlirdilər. Bir də Ağdamdan, nə şüştəllərinə, yəni tikintiyə aid armatur, taxta, torba və s. s. şeylər. Onun barmağında döymə var idi, iki barmağının arasında. Sovet ordusunda, özü də deyim, Ağdərədə olanda MLM, burada, iki barmağın arasında döymə var idi. Gözlər də insanda həmişə xatırlanır. Göz yadımdan çıxmır, 100% əminliklə, yəni həmin adam kimi də qəbul etmişəm bunu. İşkəncə də verib. Özümdə olmurdum da, bilirsiniz, vururdular. Keyyəndən sonra insan bəzən nəyisə yuxu kimi görür, kadr arxası kimi. Jüqutu atıblar dişimə, kusatski ilə kənardan əlimi qolumu da bağlayıblar. Şeydə keçirdiblər, balaca bir ağac parçası, ağzım açıq qalsın. Həmin bax bu dişimi çəkiblər, götürüblər bunlar. Zərər çəkmişlərin dindirilməsindən sonra məhkəmə təqsirləndirilənlərə söz verdi. Mkritişyan danışmaq istəməsə də Xosrofyan dövlət ittihamçısının ünvanladığı suallara cavab verdi. Mkritişyan Lüdviqi tanımadığını deyən Xosrofyan özünü qismən təqsirli bildiyini və Cəbrayıldə ələ keçərkən idarə etdiyi avtomobildən çıxan silahın ona məxsus olmadığını bildirdi. Azərbaycanlı əsirlərə işgəncə verən və digər cinayətlər törədən erməni yaraqlıları Mkritişyan Lüdviq və Xosrofyan Alyoşanın cinayət işi üzrə növbəti məhkəmə prosesi İyunun 30-da davam etdiriləcək. Elvin Güloğlanoğlu, Turan Mustafayev, Baku TV. NATO ilə Rusiya arasında silahlı insident yaşanıb və nəticədə xəbərdarlığa atəş açılıb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Böyük Britaniyaya məxsus Defender esmecinin Rusiyanın su sərhədlərini pozmasının qarşısı alınıb. Hadisə Fialent burnunda baş verib. Bu barədə Rusiyanın Müdafiə Nazirliyi məlumat verib. Belə ki, Rusiyanın su sərhədlərinə 3 kilometr dərinliyə qədər daxil olan gəmiyə Qaradəniz donanmasının keşişçi gəmiləri xəbərdarlıq atəş açıb. Bundan nəticə hasil olmaqda isə Su-24M təyyarələri 4 xəbərdarlıq xarakterli bomba atıb. Yalnız bundan sonra Defender gəmisi ərazini tərk edib. Rusiya Müdafiə Nazirliyindən bildirilib ki, yerli vaxtla saat 12.06 və 12.08-də sərhəd patrol gəmisi xəbərdarlığa atəş açıb. Rusiya Dövlət Şurası sədrinin birinci müavini Yefim Fiks açıqlamasında bildirib ki, Kırım sahillərində İngiliz Hərbi Dəniz Qüvvələri müdafiəçisi ilə Qaradənizdə baş verən hadisə təxribat və Rusiyanın sayıqlığını yoxlamaq cəhdidir. Rusiyanın sayıqlığını sınamağa çalışırlar. Düşünürəm ki, bütün bu təxribatlara çox ciddi cavab verməyin vaxtı çatıb deyə Fiks bildirib. Rusiya Xarici İşlər Nazirliyi təcili olaraq Britaniya səfirliyinin hərbi atəşəsini Xarici İşlər Nazirliyinə çağırıb. Günay Namazova, Baku TV. Bugün sizə dünyanın ən yaxşı mühafizə olunan dünya liderlərindən danışacağıq. Onlarla maşına, yüzlərlə, hətta minlərlə mühafizəçiyə sahib prezidentlərdən kimlərin adını çəkmişik? Əməkdaşımız Nərmin Aydınqızının araşdırmasında. Prezidentlərin sevənləri olduğu kimi sevməyənləri də çoxdur. Elə bu səbəbdən liderlərin qorunması ölkə üçün böyük əhəmiyyət kəsb edir. Görək dünyanın ən yaxşı mühafizə olunan liderləri arasında kimlərin adı var?
Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan. Siyahımıza qardaş ölkənin prezidenti ilə başlayırıq. Məşhur Manekl jurnalı Erdoğanın mühafizəsinə görə 5-ci yerdə qərarlaşdırmışdı. Dünyanın ən çox təhdidlərə məruz qaldığı iddia olunan Türkiyə lideri sözün əsl mənasında ətdən bir divarla qorunur. Erdoğanın səyahətlərindən əvvəl gedəcəyi yerə 3000 mühafizə təhkim olunur. Mercedes S600 avtomobili ilə səyahət edən Türkiyə prezidentini onlarla zirehli avtomobil müşahidə edir. Titanium və poladla örtülü bu maşın güllə keçirmir və partlayışlara dözümlüdür. Kimyəvi hücumların da öhdəsindən gəlir, çünki çöldəki havanı içəri sızdırmır. Şimali Koreya lideri Kim Chen In. Diktatorun qorunması digər liderlərdən bir qədər fərqlidir. Çünki Kimin mühafizəçiləri yol boyunca avtomobilin yanı ilə qaçır. Ancaq təbii ki, hər şey bu qədər sadə deyil. Üç fərqli mühafizə dairəsindən ibarət olan bu sistem ordu sıralarından seçilən mühafizəçilərdən təşkil olunur. Seçilən şəxslər isə Kim Chen In ilə eyni boyda olmalıdır. Həmçinin onlar Şimali Koreya liderinin yeməyini və içkisini, eyni zamanda siqaretini də əvvəlcədən test edirlər. Rusiya prezidenti Vladimir Putin 90 avtomobildən ibarət korteci ilə diqqət çəkən Rusiya lideri dünyanın ən yaxşı mühafizə olunan prezidentlərindən biridir. Putinin səyahəti zamanı keçəcəyi bütün yollar bağlanır. Parking edən bütün avtomobillər yığışdırılır. Qərargahının yanındakı bütün hündür mərtəbəli binaların damına isə snayperçilər yerləşdirilir. Korteci isə səmadan polis helikopterləri izləyir. Çin Xalq Respublikasının prezidenti Si Cinpin. Təsəvvür edin ki, Si Cinpinin etdiyi bütün səyahətlərdə onu səmadan qırıcı təyyarələr müşahidə edir. Təyyarə ilə etdiyi səyahətlərində isə 8 qırıcı təyyarə onu izləyir. Təxminlərə görə Çinli lideri qoruyan 1 milyondan çox mühafizəçi var. Əyləşdiyi Çin istehsalı olan limuzin isə əlbəttə ki, güllə keçirmir və istənilən təzyiqə davamlıdır. Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının kraliçası 2-ci Elizabet. Kraliçanın şöhrəti hər kəsə məlumdur. Elə buna görə də onun mühafizəsi mühüm əhəmiyyət kəsb edir. Elizabetin rəngarəng geyinməsi heç də dəblə bağlı deyil. Daha çox mühafizəçilərin onu izdihamın içərisində tez tapması üçündür. 185 nəfərdən ibarət əsas mühafizəçilər bir siqnalla bir andaca hər təhlükəyə hazır vəziyyətə gəlirlər. Maşını digər liderlər kimi mükəmməl qorumaya sahib olmasa da, bu avtomobili özəl edən məsələ Elizabetlə bağlıdır. Belə ki, bu avtomobil kraliçanın taxta çıxmasının 50-ci ilinə özəl olaraq istehsal edilib. Nərmin Aydınqızı, Baku TV. Azərbaycan Dünya Bankının koronavirusla mübarizə çərçivəsində təklif etdiyi kreditdən imtina eləyib. Maliyyə Nazirliyindən verilən məlumata görə, kreditin şərtləri Azərbaycanı qane etmədiyindən danışıqların aparılması dayandırılıb və bu barədə Dünya Bankına məlumat verilib. Dünya Bankı koronavirusa qarşı mübarizədə bütün ölkələrə sürətli COVID-19 aləti layihəsi çərçivəsində güzəştli kredit təklif edib. Bu təklifə Azərbaycan da maraq göstərib və müvafiq danışıqlara başlayıb. Maliyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Mais Piriyev bildirib ki, kreditin ayrılması istiqamətləri, şərtləri və prosedurları Azərbaycanı qane etmədiyindən danışıqların aparılması dayandırılıb. Dünya Bankı tərəfindən koronavirus infeksiyasına qarşı mübarizədə bütün ölkələrə təqdim olunan güzəştli kredit vəsaitlərinin cəlb olunmasına Azərbaycan tərəfi də maraq göstərib və müvafiq danışıqlara başlamışdı. Lakin kreditin ayrılması istiqamətləri, şərtləri və prosedurları Azərbaycan tərəfini qane etmədiyindən həmin danışıqların aparılması dayandırıldı və bu barədə də Dünya Bankına müvafiq məlumat verildi. Yəni, hal-hazırda Dünya Bankından bu sözü gedən sürətli COVID-19 aləti layihəsi çərçivəsində kreditin alınması gündəmdə deyil. Qeyd edək ki, Azərbaycan 1992-ci ildən Dünya Bankının üzvüdür və bugünə qədər bank ölkəmizə 70-dən çox layihə üzrə 4,4 milyard dollar məbləğində vəsaitin ayırmasını öz öhdəliyinə götürüb. Minayə Zamanova, Mərahim Nəsib, Baku TV. Bu həftə havaların anormal isti keçməsi ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi, eyni zamanda Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət eləyib. Ətraflı növbəti sujetdə.
Bu həftə havaların anomal isti keçəcəyi ilə bağlı sinoptiklər xəbərdarlıq etdi. Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında Milli Hidrometeorologiya Xidmətindən bildirildi ki, Bakıda və Abşeron yarımadasında havanın temperaturu gündüz 35-45 dərəcə arası dəyişir. Həftə ərzində ölkə ərazisində cənub-şərqdən quru və qızmar isti hava kütlələrinin daxil olacağı gözlənir. Bunun nəticəsində Respublika ərazisində hava şəraitinin günəşli anomal isti keçəcəyi gözlənir. Havanın maksimal temperaturu Bakıda başının yarımadasında 37-39, Bakı şəhərinin bəzi ərazilərində 41 dərəcə isti, Respublikanın rayonlarında 35-40, Aran rayonlarının bəzi illərində isə 42-43 dərəcə yüksələcəyi gözlənilir. Bu cür istilər zamanı kiçik bir ehtiyatsızlıq belə böyük yanğınlarla nəticələnə bilər. Fövqəladə Hallar Nazirliyi anomal istilərlə bağlı əhaliyə müraciət edib. Belə hava şəraitində kiçik ehtiyatsızlıq və ya diqqətsizlik müxtəlif məkanlarda, xüsusilə açıq sahələrdə, meşə masivlərində yanğınlarla nəticələnir. Həmçinin əhalinin kondisionerlərə olan tələbatının yüksəlməsi elektrik naqillərinin yüklənib sonda qısa qapanmasına səbəb ola bilir. Bununla əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək, yüksək temperaturun yanğın təhlükəsini artırdığını nəzərə alaraq, yanğın təhlükəsli qaydalarına ciddi əməl etməyə çağırır. Nazirlik əhaliyə gün vurma təhlükəsindən qorunmaq üçün çağırış edib. Açıq havada, çimərliklərdə, günəş şüaları altında çox qalmamaq, açıq rəngli, yüngül, xüsusilə pambıq parçadan olan geyimlərdən istifadə və bol maye qəbul etmək tövsiyə olunur. Minayə Zamanova, Nurlana Mehdiyeva, Baku TV. Son günlər sosial şəbəkələrdə Biləsuvar rayonundan olan şəhid ailəsi Süleyman Mahmudova rayonun məşğulluq idarəsi tərəfindən verilən qoyunların xəstə olması ilə bağlı məsələ gündəmi zəbd edib. Doğrudanmı şəhid ailəsinə verilən qoyunlar xəstə olub? Məsələni araşdırmaq məqsədi ilə Baku TV olaraq çəkiliş qrupumuzla birlikdə Biləsuvar şəhərinə üst tutduq. Son günlər sosial şəbəkələrdə Biləsuvar rayonundan olan şəhid ailəsi Süleyman Mahmudova rayonun məşğulluq idarəsi tərəfindən verilən qoyunların xəstə olması ilə bağlı məsələ gündəmi zəbd edib. Məsələni araşdırmaq məqsədi ilə Biləsuvar şəhərində yaşayan şəhid atası Süleyman Mahmudovla görüşdü. Onlar gətirəndən 4 gün, 5 gün sonra biri qızdırdı onun. Dördü də ki, xəstədir. Biri o qızdıran öldü gecə. Sağ olsun, baytar həkimləri gəldilər, yardılar, yarmaqdı yazdılar. Xəstəlin təyin elədilər və dövlət tərəfi məşğulluq idarəsindən də gəldilər. Yazdılar o 4 dənə xəstəni, 1 dənə də ölünü. İnşallah da ki, 5 dənə mənim heyvanımı verəcəklər. Şəhid atası deyir ki, bu qoyunlar bir həftə olar ki, dövlət məşğulluq mərkəzi tərəfindən verilir. Onun sözlərinə görə, sosial şəbəkələrdə yazılanlar isə həqiqəti əks etdirmir. Yəni, heyvanlar Süleyman Mahmudova verilən zaman xəstə olmuyor. Sosial şəbəkələrdə indi kimsə götürüb yazıb onu, yəni orada səhifən olub, kim yazıb bilmirəm. Yəni, mənim heç bir şikayətim yoxdur. Bu qoyunları bir həftədir dövlət tərəfindən verilib, dövlət məşğulluq idarəsindən növbədə olmuşam. Və şəhid ailəsi kimi məni qabağa saldılar, sağ olsunlar. Mənə 20 baş dişi, bir baş erkək qoç verdilər. Heyvanları özüm seçmişəm. Heyvandır, kim bilir ki, nə ola bilər. İnsan özü bilmir nə olacaq. Ona görə sağ olsun, var olsun, razıyam hamısından. Məsələ ilə bağlı Dövlət Məşğulluq Agentliyindən bildirildi ki, Biləsuvar rayon sakini Süleyman Mahmudova agentlik tərəfindən xəstə heyvanların verilməsi ilə bağlı bəzi sosial şəbəkələrdə yayılan iddia həqiqəti əks etdirmir. Vətəndaşa heyvanlar təqdim edilən zaman tam sağlam və təsərrüfat artımına yararlı olub. Üstəlik, Süleyman Mahmudov ona təqdim edilən heyvanları şəxsən özü seçib və razılığını bildirib. Astaranın əksər dağlıq ərazilərində, xüsusən də Mixi kəndində arıçılıq əhalinin əsas məşğuliyyətidir və hazırda ilin ilk bal süzümünün qızğın çağıdır. Məhsul bol olmağına boldur, bəs satır. Təkcə mən yox, mənim kimi çoxlu arıçılar var ki, məhsullarımız əldə qalır. Yəni çəkdiyimiz əziyyət bəhrəsini vermir.
Astara ölkəmizin ən böyük arıçılıq rayonu sayılır. Burada hər 100 evdən təxminən 80-ində arı saxlayırlar. Rayonda 1200 nəfərdən çox arıçı, 30 minə yaxın arı ailəsi var. Bu günlərdə arıçılar may balının süzümünə başlayıblar. Hər arı ailəsindən 20 kilogram bal məhsulu götürmək olur. Arıçılar məhsulun bolluğuna bir tərəfdən sevinsələr də, digər tərəfdən bu qədər məhsulu necə satacaqlarının dərdini çəkirlər. Elə Miki kəndinin arıçılarının da əsas istəkləri sərgi satış mərkəzlərinin təşkil olunmasıdır. Keçən ildən bu yana əksər arıçılar məhsulunun yarısını sata bilməyiblər. Bu isə ümumilikdə 100 tona yaxın bal deməkdir. 12 ildir sırf özüm bu işdə məşğulam. 200-ə yaxın arı ailəsi saxlayırıq. Arıları mövsümə uyğun rayonlara köçürürük. Hal-hazırda Astara dağlarında süzümə başlamışıq. Cökə balım süzümümüz ilk süzümümüzdür. Məhsul şükür Allah boldur. Bircə problemimiz pandemiya dövründə keçənki məhsullardan da əlimizdə bir 400 kilo yaxın qalıb. Dövlət qurumlarından bir xahişimiz budur ki, bizə dəstək olsunlar, bu fermerlərin əllərində ballarımız qalmasın. Bizim təkcə problemimiz məhsulumuzu sata bilmədiyimizə görədir. Keçən il pandemiya ilə əlaqədar 120 ailə arıdan süzdüyümüz balın 600-700 kiloqramı əlimizdə qalıb. Bundan sonra cökə balı olacaq, payız balı olacaq, yəni məhsullarlıq bu illəri boldur. Bizim xahişimiz təkcə satış mərkəzlərinin yaranmasıdır. Rayonda arı ailələrinin sayı ilbəil artır. Bunun əsas səbəblərindən biri də dövlət tərəfindən hər arı ailəsinə görə subsidiyanın verilməsidir. Bu da arıçıların işini daha da yaxşılaşdırmaqla yanaşı, təsərrüfatlarını genişləndirməyə imkan yaradır. Lakin əvvəlki illərdə məhsullarının bir qismini satdıqları, Bakıda keçirilən sərgi satış yarmarkaları mövcud pandemiya şəraitinə görə təşkil olunmur. Nəticədə arıçılar məhsullarını satışa çıxara bilmirlər. Əvvəlki illərdə ki, məsələn, ildə bir dəfə sərgi satışı olurdu. Biz də məhsullarımızı apar sərgidə, ya kimsə klientlərə gəlir satırdıq. Amma bu son dövrlərdəki karantin, bu korona ilə bağlı bu satışımıza bir çətinliyə düşüb. Deməklər ki, satışımız çox aşağı səviyyədədir. Əksər arıçıların 50% məhsulu durur, mən də başda olmalıdır. Yox, indi məsəl üçün, hoptabı yığan olsa, bir köhnə qalmış ballardan 100 ton yığamaq olur. Bir təkcə bizim bölgəmiz. İl ərzində 2 dəfə, iyun və sentyabr aylarının əvvəllərində bal süzümü olur. Mövcud duruma əsasən arıçılar istehsal etdikləri məhsulu sifarişlər əsasında daimi müştərilərinə satırlar. Balın 1 kiloqramı 20-25 manata təklif edilir. Bu saata Baku News-dan hələ ki bu qədər. Biz sizə ən doğru xəbərləri çatdırmağa çalışdıq. Siz isə növbəti buraxılışımıza qədər rastlaşdığınız maraqlı hadisələr, sizi narahat edən hər hansı bir problemlə bağlı qaynar xəttimizlə əlaqə saxlamağı unutmayın. Daim yenilənən xəbərlərimizi isə Baku TV saytından, Instagram, Facebook səhifələrindən, Telegram və elə hal-hazırda YouTube-dan izləyə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.